o səlahiyyətli adam qorxur desin ki, polisə çox səlahiyyət verilsin. Polis basıb hamını dolduracaq içəri. O nümunə də var. O da var. Biz cərimə dövlətiyik. Polislərə plan qoyublar ki, axşama 100 nəfərə cərimə yazın. Bu sözleri Kanal 13'ə müsahibəsi zamanı Xural TV'nin rəhbəri jurnalist Əvəz Zeynallı deyib. Jurnalist qanunların var olduğunu, ancaq daha vacibinin isə qanunu uygulayanların olduğunu bildirib. Deyil, bax, oradadır. Bu dönem bir ana gəlmişdi yanımıza. Sizə də gəlib bu. İndi biz də onu bir çözümün içindən çıxa bilmirik. Düz nəsimli polis idarəsinin yanında yaşıyor. Hərbi prokurorun yanında yaşıyor. Bunun ev var, ikinci mərtəbədə yaşayır, bunun üstündə barıqalar deyirlər. Nə deyirlər? Narkomanların bir hücrəsi var. Satırlar, qəbul edirlər. Bu da gəlib anadır. Deyirlər ki, mənim cavan qızım var, mən qorxuram, mənə kömək edin. Deyirəm, ayana, gəl danış, deyirəm, mən qorxuram. Və mən nə edeyim? Sən danış. Deyirəm, mən nə danışım? Orada nə bilim, bir qadın var, o qadını bir şey edin, filan edin. Ana narahat. Hər yer narkomanla da doludur. Bu da her şeyi yeriyə bilir. Narahatçılığı haqlıdır mı? Haqlıdır. Polis de deyir ki, kardeş, mən ne bileyim, bunu eləməliyəm, o olmalıdır, bu olmalıdır. Məncə polis orqanlarının narkotika sahəsində işleri çevikləşdirilməlidir. Mən belə baxıram, görürəm ki... Müstəsnə səlahiyyətlər verilsin, pis olmaz. O barədə. İndi o səlahiyyətli adam qorxur desin ki, polisə çox səlahiyyət verilsin. Polis basıb hamını dolduracaq içəri. O nümunə də var. O da var. O da var. İndi məsələ biz deyirik ki, koronavirus şərtlərinə riayət edək, düzdür mü? Hamı maskada gəlsin. Biz normal insanlara deyirik ki, kişi maskada gəlin, özünüzü qoruyun da, heç olmasa. Amma o polis, biz nə bilək ki, polis oradan duracaq qıraqdan, oradan baxacaq, tez adam oradan çıxanda bir azcana maskanı belə indirəcək ki, nəfəs alsın, onun şəkilini çəkib, onu gəlməliyik. Bilirsiniz, qanun var, amma qanunu uygulamaq, qanunu həyata keçirilən adamlar da əsas. Mən Türkiyədə neçə dəfə maskasız halda polislə üzləşdik, belə üz-üzə gəldik. Dedim, ayda, bu mənə nə qədər cərməliyəcək? Dedim, maskanız varmı? Dedim, yox. Dedi, lütfən, orada bax. Lütfən, maska takar mısınız? Və salam, Allah Allah, özümü xoşbaxt hiss elədim. Getdim oradan, maskamı aldım, taxtım, gəldim. Polis belə olmalıdır. Polis sənə xəbərdar eləməlidir ki, vətəndaş, gözəl vətəndaş, özünə görə, bizə görə, hamıya görə maska taxmaz. Bizim hansı vətəndaşımız ona yox deyəcək. Amma polis orada durub, çünki niyə? Hər şey plan əsasındadır. Biz cərimə dövlət. O plan qoyublar ki, bu qədər cərimə yığılmalıdır. Oradan da hər nazirliyin üstünə qoyulub. Hər nazirlik, hər nə bilim, Ardeleniya, hər rayon. Hər rayonda o polislər doldurub. Deyir ki, edin, nə edin, siz edin? Axşama qədər 100 dənə adam cərimələyin. O 100 dənə də 100 manatlıq cərimələyin. Hər gün 10 min keçirdik. Onun mən bildiyimə görə faizi də var. Cərimə yığılana faizi də var. Hamısında faizini verirlər.